Paytaxtın Nizami rayonunda kanalizasiya quyularının qapaqlarını oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Nizami rayon polis idarəsinin 23-cü polis bölməsində əməkdaşlar tərəfindən həyata keçirilən əməliyyat nəticəsində oğurluq etməkdə şübhəli bilinən paytaxt sakini Lətifxan Musayev tutulub. Araşdırma zamanı onun Keşlə qəsəbəsi ərazisində 5 kanalizasiya quyusunun qapağını oğurladığı müəyyən edilib. Saxlanılan zaman Lətifxan Musayevin üzərindən bir büküm psixotrop maddə olan metamfetamin də aşkar edilib. Nizami rayon 23-cü bölmə ərazisindən gecə dəmir listi götürüb maşına qoyub aparmışam. Səhər əlvan metal qəbul məntiqəsində satmışam 50 manata. Sonra isə üstündən bir müddət bir neçə saat keçmişdi. Polis əməkdaşları 23-cü polis bölməsinin əməkdaşları tərəfindən saxlanıldım, bölməyə gətirildim. Qeyd edilən faktla bağlı Nizami rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq tədbirləri davam etdirilir.